Bismillah. Her vaxtınız xeyir olsun. Azərbaycan Türk Xalqlarının Qardaşlıq İctimai Birliyinin Xəzər rayon təşkilatının üzvləri. Bugün mənim doğum günümə gələn bütün dostları salamlayıram, xoş gəldin deyirəm. Xoş bulduq. Və bugün bizim birliyin sədr malını, yəni mənim sədr malım Şəhbazov Şahin Əlbalaoğlu 50 il, 2-3 gün bundan qabaq 50 illik olub və böyük bir konsertlə biz bir həftə bundan qabaq iştirak eləmişik və o həmən konsertdə müğənniliyə gedib. Onun adı Şahin Türksəs, el arasında biz onu çağırırıq İbrahim Tatlısəs. Bu qardaşla tanış olsun. Bu bir şey. İkincisi, Azərbaycan Türk Xalqları Qardaşlıq İctimai Birliyinin Xəzər rayonunun xeyriyyə tədbirində fəal iştirak etdiyinə görə Azərbaycan Respublikasında xarici dövlətlərdə İbrahim Tətlisəs kimi tanınmış müğənni Azərbaycan Türk Xalqları İctimai Birliyinin Xəzər rayonunun təşkilatının sədr müavini Şahbazov Şahin Əlbalaoğlu'na 50 illik yübileyi ilə bərabər fəxri diplom təqdim edirik. Əslində, bugün bizim çox hörmətli İctimai Birliyimizin, Türkiyə Azərbaycan İctimai Birliyinin sədri Telman müəllimin doğum günüdür. Hörmətli Telman müəllim, mən bu münasibətlə səni təbrik edirəm. Sənə uzun ömür, can sağlığı arzu edirəm. Və məni də bu fəxri diplomla təltif etdiyinizə görə sizə çox dərin təşəkkürümü bildirirəm. Sağ olun, çox Allah sizi qorusun, var olasınız, çox sağ olun. Az günümüzə mübarək ol, çox sağ olun. Biz de sizi təbrik edirik. Uzun ömür, can sağlığı. Çok sağ olun, çok sağ olun. Telman müəllim, çok sağ olun. Təbrik edirik, çok sağ olun. Çok sağ olun, təbrik edirik. Sağ olun. Neyi ki birlikdə, cəmiyyətimizin Azərbaycan nəbiyyətində, cəmiyyətində uğurlar arzu edirik. Çok sağ olun, çok sağ olun. Şahin səsini də balaca eşitdir, çox qəşəng, çox güzel. Və birlik adından, deməli, Şahin müəllimə birliyimizin vəsiqəsini təqdim edirik. Buyur. Bu səsi qoru. Allah razı olsun. Bunu Allah təala. İndi də gedək. Məqam davam edək. Bunu qarmaq lazımdır. Xalq üçün, millət üçün, bizim üçün. Getdik.